Həvəskar Liqa 16-cı tur günü son qarşılaşması Goldbase klub komandası ilə hökuməli komandası qarşı-qarşıya gəlir. Son turda, daha doğrusu son 16-cı turun son qarşılaşmasında ilk öncə istəyirəm start heyətlərlə sizi tanış edeyim. Hökuməli komandasında olan Nurlanı görürəm. Ondan ön hissədə Nasir, Nail, Cəmal komandanın kapitanı Nicat. Vova digər tərəf Goldbase klub komandasında. Kapıda Vüqar ondan ön hissədə. Əsgər, Mehman komandanın kapitanı Elnur. Yusif, Rahit. Hələ ki, bu ayətlə davam edir komandalar dəyişiklik olduqca bəhs edəcəm. Nurlan Cəmal oynadı. İki kapitan qarşı-qarşıya. Mehmanla meydanı tərk etdi. Cəmal. Zərbə qapıya dirəyə tuş gəldi zərbəsi. Büyük zərbə cəhdi. Hökuməli komandasından gəldi kapitan Cəmalın zərbəsində top. Dirəyə tuş gəlmişdi. Bugün Tovvəsiyar Liqada 16-cı turda bir-birindən maraqlı qarşılaşmaları geridə qoymuşuq. Bir-birindən gözəl qollara seyr etmişik. Bir-birindən gözəl save-ləri. Save-lərinə şahid olmuşuq. Maraqlı epizodlar yadda qaldı. Gərgin keçən qarşılaşmalar və günün son qarşılaşmasıdır bu qarşılaşma. Hökuməli komandası ilə Goldbase klub komanda arasında baş tutur. Maraqlı bir qarşılaşma izləyəcəyimizə əminəm. Çobuldu qeyd aldı. Vüqar. Sev. Racing var. Hökuməli komandasının oyuncularından. Rahit. Daxili Naildən. Mehman. Yusif. Əsgər keçə bir rəqibinə zərbəsi alamadı, əksin şansa Hökuməli komandası üçün Elnur ayaq qoydu. Əsgər çatdı topa. Yusif Cəmal topu oynamışdı Yusifə qarşı. Zərbədə top Nasirin başına deymişdi. Hələ ki meydandan kənara çıxar. Onun yerdə Şəhriyar meydana daxil oldu. Nail Cəmal zərbəsi alamadı. Yusif Şəhriyar uzaqlaşır deyirlər. İman Elnur
بسیار یوسف تر برای ده تهرا kapıdan zərbə olacaq. Şəriyar uzun oynadı. Elnor. Yusif. Çıxır Elnor. Yusif. İçəri düşünmüşdü. Deyirli dəqiqə bir ötürmə. Nail. Uzun ötürmə. Camala doğru. Vüqar yerindədir. Şəriyar oraya girdi. Şəriyar. Vladimir. Zərbə qapıya. Elnor dəf etdi. Epizodası Şəriyar kobun oynamışdı. Üstə qarşı. Rahit. Zərbə imkan vermədilər ona. Camalı köbuda oynamışdı. Cərmə zərbəsi olacaq. Şərin zərbəsi çərçivə düşmək mümkün olmadı. Qapıdan zərbə olacaq. Nail. Rahit. Üstən zərbə. Nicat. Vladimir Edohra. Arsene Mehman var. Mehman top rəqibindən aldı. Şif. Məsə keçmədi. Elvar. Neyman ötürməsi. Ləki qolsuz bərabərliyi davam edir meydanda. Hesab açılmayın meydanda. Camal. Demir toxuna bilmədi. Qapıdan zərbə olacaq. Rahit. Yaxşı keçir rəqibini. Nurlan uzaqlaşdırdı. Bu arada oyuncu rəşiliyib. Kolpeskov komandasında kapitan Meymanı yerinə. Büşra meydana daxil olar. Nail. Sıra qibini. Tırması qeyri dəqiq qalanda. Şuan zərbə salamadı. Rahit. Nurlan uzaqlaşdırdı. Nail. Sıra qibini. Ayaq saxladı. Nail zərbə
بسی بیگاری رنده دی شرات سات توپا ایزات زمال توپا نویتر مسی اخشالان دو ولادیمیر زربه سی بیگار توپا اخشو پاسلاش وار Çobuda qeyd aldı bu şura qarşı. Elnora zərbəsi və qol. Elnora hesab atsa. Toplanın müdaxiləsi yetərsiz qaldı. Gəlin qolu təkrarını bir daha izləyək. Hesab 1-0 olar. Gold Base Club komandası 1. Hökumələ komandası 0. Elnur hesabı atsa. Oyna çıxmayıb, oyna. Orada oyuncu dəyişilir. Hökuməli komandasından İncatın yerinə Rəşad meydana daxil oldu. Rəşad. Top indi məhz sonundadır. Ötürməsi Nail. Üşra. Əksizim şansı. Yusif. Yugar. Ötürməsi alınmadı. Zaman. Nasir. Nail. Nasir ile oynadı. Büşra. Topu komandasına kazandırdı. Top. Haydin gerisinde kaldı. Ötürmedi. Zaman. Vladimir. Ötürmek geçmedi. Esker. Yusif. Qayıt. Nurlan uzaqlaşdırdı. Rəşad. Cəmal. Başını ötürmək istəyə alamadı. Vüqar. Əsgərin ön istiqamətində. Şura düşünmüşdü. Alamadı. Asir. Cəmalın başla zərbəsi. Uğursuz alanda. Cəmal Vladimir düşünmüşdü alamadı əsgər Əsgər Zərbəsi alamadı Atan zərbə olacaq Nurla Vladimir'e doğru Elnor qarışıladı Əsgər Rəşadda meydanı tərk etdi Əsgər Əsgər
Serbe kapıya Nurlan defetti. Serbe kapıya alamadı. Zərbə Vladimirdən çərçivəyə düşmək mümkün olmadı. Əsgər. Top rəqibindən alınmışsa nəsə kobuduq var idi. Büşra kobunu oynamışdı Camala qarşı. Cərimə zərbəsi olacaq. Bes klub komandasına 1-0 hesablı minimal hesablı üstünlüyü davam edir. Düşməli komandası qarşısında Rayet zərbə mövqeyi axtarır və qol. Rayet fərqləndi komandasının qol silahı. Fərqi 2-yə yüksəltdi. Gəlin qol təkrarını bir daha izləyək. Hesab 2-0 oldu. Koltpes klub komandası 2. Kümeli komandası 0. Əsgər. Sərbə və qol. Daha bir qol gələr Qofbes klub komandasında. Gəlin qolun ekranı bir daha izləyək. Hesab 3-0 olar. Qoltpes klub komandası fərqi 3-ə yüksəltdi. Qoltpes klub komandası 3. Həkiməli komandası 0. Əsgər. Mehmanla oynadı kapitan. Geri götürmək Lord. Ayın daban ötürməsi Elor. Şura zərbə şansı vermədi Rəşad. Əsgər. Rəşad. Elnur uzaqlaşdırdı. Nicat. Şöyə doğru ötürmə Meyman Manil oradana. Asir. Şöyə doğru Vüqar.
Vladimir zərbəsi Vüqar dəf etdi. Təkrar zərbə gəlmədi. Rahit zərbə qapıya. Asfəqdə top dirəyin yanına meydanı tərk edir. Artıq birinci sənədə bitmək az qala. Camal. Elnur uzaqlaşdırdı. Vladimir. Təkrar zərbə. Səyalamadı. Əsgər uzaqlaşdırdı. Şura. Camal. Vladimir'a doğru ötürmək keçmədi. Elnur. Xələt Camaldan. Vüqar. Nail qarşıladı. Şura. Rahit. Hakim birinci səni bitirdi. Bir neçə dəqiqəli fasilə olacaq və sonra oyun qaldığı yerdən davam edəcək. İkincisə başlayır. Oyun qaldığı yerdən davam edir. Nəzərinizə çatdırım ki, hesab 3-0-da. Kopbes klub komandası 3-0 hesabı ilə öndədir. Hökuməli komandası qarşısında. Heçə də maraqlı qarşılaşmalı iki səsinə şahid olduq. Üç qol var idi birincisədə. Fərq elə də böyük deyil görə ikinci sənələr baş verəcək. Biz klub komandası hesab arasındakı fərqi artıracaqmı? Yoxsa geri dönüşmü izləyəcək? Hökuməli komandasından. Demir. Nasir. Başında əsgər var. Əsgər topu rəqibindən aldı. Şu an onun istiqamətini ötürmə. Onlar nəzarət altında top meydanı tərk etdi. Nasir. Nicatda doğru ötürmə. Nicat. Ötürməsiz tam istədi. Kim alınmadı. Vladimir. Nicat. Asir. Nail. Asir ilə oynadı. Vladimir. Zərbə yaxın künç. Əsgər. Şura. Son müdaxilə Naildən. Elnur. Ötürməsi Raid. Zərbə. Nurlan uzaqlaşdırdı təkrar zərbə. Üşratdan. Çərçivə düşmək mümkün olmadı. Nail. Vladimirin zərbəsi Vüqar. Nicat. Əsgər. Urlan. Nasir. Rəşad. Camal. İkinci toxunuşu gəlmədi.
Aydın zərbəsi alınmadı. Var. Vladimir. Daxil elin oradan. Künsən zərbə olacaq. Raid. Zərbə qapıya və qol gəlir. Fərq 4-ə yüksəlir. Gəlin qolda ikrarını bir daha izləyək. Hesab 4-0 olar. Polk Beskol komandası 4. Hökümələ komandası 0. Nasir. Nail. Şot. Nasir. Vladimir, yəni xəttən topa ilə daxil edəcək. Ötürmə başla zərbə Nasirdən Vüqar. Künsən zərbə. Baş zərbəsi Meymanan Nurlan dəf etdi. Vladimir. Cərmə zərbəsi olacaq. Yuxarı 3 nəfərdən ibarət Cəlin Səddir Qurbərtdə 4 nəfərdən ibarət özü də. Sədlə birgə dayanmışdı. Mima. Əskər. Yıllar. Qar. Top etkisi. Vladimir. Vladimir və qol. Axır ki, onlar da topu qapıdan keçirməyə bacardı. Gəlin qol təkrarını bir daha izləyək. Raid, zərbə və qol. Cavab qolu gecikmədi. Fərq yenidən 4-ə yüksəldi. Gəlin qol təkrarını bir daha izləyək. Hesab 5-1 olur. Qolf Pes Klub komandası 5. Hökuməli komandası 1. Bu epizod isə Rəşad Kobuda oynamışdır Raidə qarşı. Cərmə zərbəsi olacaq. Ben zərbəsi alamadı. Ablan zərbə olacaq. Nurlan.
Şurada kaldı top. Elor. Yaxşı paslaşmalar, amma qol gəlmədi. Zamanla ötürməsi Rəşadın başına zərbəsi. Top itkisi Caval. Vladimir. Yusif. Samal. Çünsən sərbə alacaq. Baş sərbəsi. Şatdan. Alamadı. Nail. Rəşadda qaldı bu dəqiqələrdə Şüməli komandası hücumlarda iki əsərlərini bir qədər artırıb Rəşadın zərbəsi Meyman ayaq qoydu. Raidi zərbəsi. Retuş gəldi. Üçün zərbəsi Nurlan uzaqlaşdırdı. Vladimir. Sürdü topa. Elor rayitdə qaldı top. Camal Nicat. Qapçında keçi, zərbə Meymar. Kapital suğurtaladı qapçını bu episodda. Vladimir. Qapıdan keçirməyi bacardı və fərq 3-ə inir. Gəlin qol təkrarını bir daha izləyək. Hesab 5-2 olur. Old Space Club komandası 5. Hökuməli komandası 2. Son qol Vladimirdən gəlmişdi. Nasir Vladimir. Zərbəsində Büşra ayaq qoydu. Künsən zərbə. Daxilə Büşrahdan. Ayəl, yaxşı keçir rəqibini. Vladimir çata bilmədi topa. Yusif, geri götürmək Elnor. Raid, Meyma, kapitandadır top. Elnurla oynadı. Şura. Yusif. Şura. Samal. Vladimirin istiqamətdə ötürməsi biraz sürətli alanda.
Reşat Camalın istiqamətində. Ötürmək qapı qarşısına Vladimir. Sərbəsi. Olmadı Camal. Nasir. Nurlan. Rahit. Olmadı zərbəsi. Reşat Camal Reşat Vüqar dəf etdi Şərkətdə topu saxlamağı bacardı özündə Büşra Rəqibdən baş tutatmışdı. Nail İlhamlı oynadı müdafiədə. Nail özü irələdi. Keçir rəqibini də. Reşad. Heç kim toxuna bilmədi. İman Yosif Baxıda Vladimir'dən Əsker Vüqar Mehman Elor Yosif Rahit Onu ötürməsi alınmadı Camal Keçir rəqibini Nail ön istiqamətində ötürmə Nail Qapı qarşısına Ötürmə geri dəqiq qalandı Meyman itirmədi topu kapitan Dəsə Raidin zərbəsi və qol Gözəl bir qol Raiddən Raid fərqləndi Gəlin qol təkrarını bir daha izləyək Hesab 6-2 olur Biz klub komandası 6 Hökməli komandası 2 Vladimir Zərbə qapıya Vüqar Çünsən zərbə olacaq Çobuldu qeyd aldı Yusif Şərə doğru Kim çobuldu qeyd aldı İncətə qarşı Nail Orada faallarını say artıq 5 olub Diqqətli olmalıdır Qolpes klub komandası Vladimir
Şat. Saxlaya bilmədi top ayağında. Əsgər. Şura. Raidin zərbəsi və gol. Daha bir gol gəlir. Qoltbes klub komandasına gəlin qol təkrarını bir daha izləyək. Hesab 7-2 olur. Qoltbes klub komandası 7, hökuməli komandası 2. Artıq son epizodlar. Qarşılaşmada bu qarşılaşmanın qalibi Qoltbes klub komandası da hesab arasında 2 fərq vurdu deməyə bəs edir. Təxmin olaraq artıq son dəqiqə oynanılır qarşılaşmada, son dəqiqəyə daxil oluruq. Zərbə və qol Rahid. Daha bir qol gəlir Rahiddən. Gəlin qol təkrarını bir daha izləyək. Hesab 8-2 oldu. Samal. Nail. Zərbə qapıya alamadı. Keçmədi. Şadın zərbəsi dirəyə tuş gəldi və qol. Camal fərqləndi. Kapitan fərqləndi. Fərq bir qədər azaldı. Gəlin qol təkrarını bir daha izləyək. Hesab 8-3 olur. Hakim qarşılaşmanı bitirir. Qoltbes klub komandası 8-3 hesabı ilə. Hökuməli komandasına qalib gələr. İki komandaya növbəti oyunlarda uğurlar arzu edirik.